Çok değerli izleyicilerim, size bir biznes təklif eləmək istəyirəm. Bu mənzil 4 otaqdır, 3 otaqdır, 147 kvadrat kubçadadır, 152 kvadrat müqavilədədir. Xətayda Toyota Bakı mərkəzinin yanında yerləşən 13 dənə bina var, o binada yerləşir, kubçasını alıb sahibi. İndiyənə görə kvartirant verib 700 manatdan, bu yaxında kvartirantı çıxarır və satmaq istəyir. 210 min manatdan satır. Bu mənzili alır, rahatlıqla kvartirant verə bilərsiniz 700 manata, belə bir gəlir qazana bilərsiniz. Bu, bunun biznes tərəfi. Yaşamaq üçün də normal şəraiti var. Döşəməsi, aboyu, bu zalıdır həmən mənzili. Yəni, belə yaşaya da bilərsiniz. Burada kubçası olmasa zaten bunu mən sizə təqdim eləməzdim. Kubçası olduğuna görə, qiymət də ucuz olduğuna görə mən sizə bu mənzili təqdim edirəm. Həm də tövsiyə edirəm. Məsələ yenə sizindir. 210 min manata bu mənzil satılır. Digər otaqları keçirəm mən sizə görsədim. Koridorudur, ümumi hamam otaqlarıdır. Yaxşı təmizkar xanım ola bu mənzili təmizliyə super ola. Yəni tozlu deyəcəm. Kvartan qalanlar yeyiblər də elə belə deyir. Bax bu zalıdır, yataq otağıdır. Balkona çıxışı da var. Belə bu döşəməsi, aboyları, qapısı ya təmir ümumiyyətlə təmir olaraq normal təmirdir. Özünüz də ekranda görürsünüz. Bu da bu otaqda yataq otağı. Ev bundan ibarətdir. Maraqlı olsa zəng eləyim mənə. Ayaqlı oldu bax. Ayaqlı adlı. Aha, bir yana onu göstərdim. Onu görməmişəm. Aha. Gəlin bura həzirləyəcəm. Burada bir üzüstəm ayaqlı olsa da var, amma işığı yanmır. Ayağında. Yanda. 22-nin 18-ci mərtəbəsində. Bu qədər.